Əziz və hörmətli izləyicilər. Allahın mömin qulları digər insanlardan həm əməl, həm əxlaq, həm də sahib olduqları keyfiyyət cəhətdən fərqlənirlər. Bildiyimiz kimi həyatda hər bir insanın dərdi səri olduğu kimi möminin də özünə məxsus dərdləri var. Bugünkü videomuzda sizlərə həqiqi möminin dərdi səri nə olmalıdır ondan danışacağıq. <laughs> Tahir Alim Acuri, Allah ona rəhmet etsin, demişdir. Möminin dərdi bax bunlar olmalıdır. Möminin narahatçılığı, dərdi nə vaxt Allaha möhtac olub, ondan qeyrisinə ehtiyac olmayacağıdır. Nə vaxt müttəqiylərdən, mühsinlərdən olacağıdır. Nə vaxt Allaha təvəkkül edənlərdən, xushuulu olanlardan olacağıdır. Nə vaxt səbir edənlərdən olacağıdır. Nə vaxt doğru danışanlardan olacağıdır. Nə vaxt Allahdan qorxanlardan olacaqdır. Nə vaxt Allaha ümid edənlərdən olacaqdır. Nə vaxt dünyaya qarşı zahid olanlardan, axirətə rəğbət bəsləyənlərdən olacaqdır. Nə vaxt günahlara tövbə edənlərdən olacaqdır. Nə vaxt ard-arda gələn nemətləri bilənlərdən olacaqdır. Nə vaxt o nemətlərə şükür edənlərdən olacaqdır. Nə vaxt Allahın xitabını əql edənlərdən olacağıdır. Nə vaxt oxuduğu ayələri başa düşənlərdən olacağıdır. Nə vaxt nəfsinin istəklərinə qarşı qalib gələcəyidir. Nə vaxt Allah yolunda haqqı ilə cihad edəcəyidir. Nə vaxt dilini qoruyacağıdır. Nə vaxt gözünü harama baxmaqdan qoruyacağıdır. Nə vaxt öyrətini haramdan qoruyacağıdır. Nə vaxt Allahdan haqqı ilə həyə edəcəyidir. Nə vaxt öz ayıbları ilə məşğul olacağıdır. Nə vaxt fəsad olmuş əməllərini islah edəcəyidir. Nə vaxt öz nəfsini hesaba çəkəcəyidir. Nə vaxt dönüş yerimiz olan axirətə azuqə yığacağıdır. Nə vaxt Allahdan razı olanlardan olacağıdır. Nə vaxt Allah'a əmin olanlardan olacağıdır. Nə vaxt Quranın qadağa etdiklərindən çəkinəcəyidir. Nə vaxt Allahın zikri ilə məşğul olub başqa şeylərin zikri ilə məşğul olmayacaqdır. Nə vaxt Allahın sevdiyini sevəcəyi, Allahın nifrət etdiyinə nifrət edəcəyidir. Nə vaxt Allah üçün nəsihət edəcəyidir. Nə vaxt əməllərini Allah'a ictislı edəcəyidir. Nə vaxt uzun arzularını qısa tutacağıdır. Ölüm gününə hazırlıq görəcəyidir, hansı ki, əcəl bizdən gizlidir. Nə vaxt qəbrini abadlaşdıracağıdır. Nə vaxt Allahın huzurunda dayanmağın şiddətini fikirləşəcəyidir. Nə vaxt Rəbb ilə bərabər xalvatda qalmağı fikirləşəcəyidir. Nə vaxt Rəbbinə qayıdacağını fikirləşəcəyidir. Əxlaq-u ehli Qur'an 79 80-ci səhifələr. Əgər video çarxlarımızı bəyənirsinizsə və siz də İslam dininin yayılmasında iştirak etmək istəyirsinizsə, videolarımızı digər sosial şəbəkələrdə yayın. Xeyirə vəsilə olun. Unutmayın ki, elm paylaşdıqca artar. Xeyirə yönəldən onu etmiş kimi savab qazanar.